Baba bizi bölgemiz nece olmadı? Bu indi iki kardeş arasında fitne düşürdü. Cahillerle onlarla bizi birkaç yerler ki bu iki adam öz aradı. Neyi böyle bilmiyorlar ki bu tür fitne yaradı. Bizim bölgemiz nece olmadı? Bu إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد السلام عليكم ورحمة الله وبركاته Birinci axı belə istəmirəm o suala cavab verim. Çünki yəni elə zənn eləmirəm ki, orada məsələ iki nəfər arasında olan şəxsi məsələdir. Aydındır? Məsələ yəni iki nəfər arasında şəxsi məsələ deyil. Yəni o qardaşların ki, bu məsələdən xəbəri yoxdur, onları salmıyor bu məsələyə. O qardaşların ki, tox ki, sənin evində anan var, atan var, ibadətdədir. Hə? Səhər çıxır, axşam gəlir, bu şeylərdən xəbəri yoxdur. Və onun gözündə o tələbələr hamısı nədir? Yüksəkdə, toxunulmaz. Hə? Qoy elə də qalsın. Onları salma bu məsələlərə. Çünki onlar üçün faydası olmayacaq. Əksinə imanlarına təsir edəcək. Aydındır. Yəni, o kəslərin ki, bu məsələdən xəbəri yoxdur, lazım deyil onları bu məsələyə salmaq. O kəslərin ki, xəbəri var, lazımdır ki, qəti ortada mövqe olsun. Çünki bu iki nəfər arasında olan şəxsi məsələ deyil. Aydındır. Bu belə. Yəni, əhlüsünnə və cəma daima bidət əhlinə qarşı qəti mövqe qoymaqla seçilib. Bu bidət əhlinin vəsfi olub. Abdurrazak Avzai, rahmetullah tabiinlerden de Yemenli, deyirdi ki, yani bir insan ki öz mövqeyini bid'at ehline karşı bildirmezdisə, biz baxardıq, o kimlerle oturup durur. Ve bununla təyin ederdi ki, o kimdir. Niye? Çünkü kişi öz dostunun dinindədir. Ve Ebu İsmail Əl-Harawi, rahmetullah, hənbəli alimlerindendir. Məhşur Zəmmül Kələm və Əhlihi kitabının müəllifidir. Zəmmül kələm və əhlihi. Bidət əhlinə qarşı rəd yönündə kitab yazıb. Və kitab da bidət əhlinin şübhələrinə rəd yönündə yazılmış kitab deyil. Kitab yəni bidət əhlindən elm götürülməz. Bidət əhlinə oturub durulmaz. Bidət əhlinin məclislərində iştirak edilməz. Bu yöndə yazılmış kitabdır. Və təsəvvür edin ki, azı 6 cilddir. 6-7 cild. Belə alim olur. Və həmin alim deyir ki, mən 5 dəfə ölümlə təhdid edildim. Uridtu alə seyfin 5 marrat. Yəni, boynumun üstünə 5 dəfə qılınc qoyuldu və mənə deyilmədi ki, məsəbindən dön. Mənə deyildi ki, bidət əhlinə qarşı sus. Və mən dedim ki, susmaram. Bu, sünnət əhlinin vəsfidir. Aydındır. Bəzən görsən, danışmaq fitnə olur və bəzən görsən, susmaq fitnədir. Bəzən susmaq fitnə olur. Aydındır. Və bu son fitnələrin də ən əsas səbəbi bunda oldu. Danışılacaq bəzi yerlərdə danışılmadı, suldu və ortaya fitnə çıxdı. Aydındır. O səbəbdən hətta Şeyx Salih Əl-Fovzana sual verirlər ki, ümumiyyətlə, bidət əhlinə qarşı susmaq və demək ki, mən onlar barədə danışsam, məni yəni, özümə düşmən qazanaram artıq. Bidət əhli barəsində danışsam, özümə artıq düşmən qazanaram. Bu prinsiplə, bidət əhlinə rəd verməmək və bidət əhlinə cavab verməmək və bidət əhlinə qarşı mövqə ortaya qoymamaq müsəlmanları aldatmaq sayılır. Şeyx Salih deyir ki, bu müsəlmanlara qarşı ən böyük xəyanətdir. Aydındır. Allah
Hamza kimi olsun, Allah ıslah etsin. Yani müqayisə edə bilərik də, onun üçün sahabələrin dövründə olan arasında fitnə düşmüşdü, bəzi sahabələr kənarda durmuşdu, qalışmamışdı. Biz də o mövqədə ola bilərik, yəni ki, buraxa başlayırlar. Yəni məsələ bundadır ki, biri var nəyisə bəyan etmək, biri var fitnəyə həbs olmaq. Və adam var ki, bu şeyləri işləndən sonra sevinib. Aydındır. Niyə? Çünki neçə aydı məşğuliyyətsiz qalmışdı, yeni məşğuliyyət əmələ gəlib. Ona görə sevinir. Bu adam dində avaradır. O adam bilmir ki, nəyiniyir. Və Peyğəmbər s.ə.v. buyurur ki, hərc-mərclik dönəmində, çünki fitnənin mənalarından biri budur, əl-qatil və əl-hərc. Bizim dildə buna hərc-mərc deyirlər. Ərəb sözdür. Hərc sözü fitnənin mənalarından biridir. Və Allah Rasulü buyurur ki, fitnə zamanında, hərc-mərclik dönəmində sənin ibadətə çəkilməyin mənim yanıma hicrət etməyə bərabərdir. Aydındır. Yəni, lazım deyil həris olmaq. Yəni, adam var, fitnənin olduğu yerdən qaçır, adam var, fitnənin olduğu yerə qaçır. Sən fitnənin olduğu yerdən qaç, fitnə olan yerə qaçma, belələrindən olma. Amma soruşan olsa, yəni bilirsən necə də, axı, bir var sənin özünü fitnədən qormağın, bir də var ki, kimisə fitnədən qormağın. Və bəzən sən məcbur olursan danışmağa kimisə fitnədən qormaq üçün. Özünü fitnədən qormaq üçün sus, özünü fitnədən qormaq üçün girmə bu məsələlərə. Amma bəzən başqasını fitnədən qormaq üçün məcbur olursan danışmağa. Aydın da əgər bu ona giribsə artıq, fitnə ona toxunulsa. Yoxsa o adamın ki, bu məsələdə məlumatı yoxdur, xəbəri yoxdur, salma onu bu məsələlərə. Yəni, zərəri xeyrindən çox olacaq. Bir tərəfdə dəvətə də ziyandır, yəni ki, təklif edə bilmirsən ki, bunu oxuyun. Hər bir halda, axı, ilk öncə öz nəfsimə və sonra da hər kəsə nəsiyyət budur ki, gərək dəvətin maraqları şəxsi maraqlardan üstün ola. Bu problemlər onda çıxır. Bu tək Azərbaycanda deyil, yəni başqa ölkələrdə də belədir. Nə qədər, məsələn, hətta Ərəb ölkələrində baxırsan ki, elm əhlidir. Bugün sabah bəlkə də kibər adlanacaq, böyük alimlərdən bəlkə də sayılacaq. Hər hansı bir alimlə problem var, şəxsi. Bəli, o səbəbdən gərək dəvətin maraqları şəxsi maraqlardan üstün tutulaq. Suriye necə başladı bu söhbətlər? Necə? Muharibədən Suriye. Suçlar necədən başladı bu muharibədən? O məsələlərə axı girməyib, o məsələlər sizləyə deyil. Aydın, o məsələləri girməyib, ümumiyyətlə o məsələlər vardır, maraqlanmıyor. Sizə nə lazımdırsa, o məsələlər vardır, maraqlanmıyor. Yəni, tutaq ki, orada hadisələr necə başlayıb, nədən olub? Yəni, sənin üçün bunun nə təsiri var? Və fakt budur ki, ev yanıb. Sən indi axtarsan ki, ev necə yandı? Artıq yanıb ev kül olub. Aydındır. Sən axtarsan ki, ev necə yandı? Axtarılmağa layiq olan nədir? Axtarırsan ki, evi necə söndürəsən? Orada su yoxdur, yəni tapılmır su evi söndürməyə. Uca ev kül olub. Yəni, səbəbi axtarmağın mənası yoxdur. Dostlar, ətraf qurdalıyı soruşur, məcbursan ki, cavab verəsən də, biləsən ki, nə tərzi... Bilirsən necədə, axı, bugün müsəlmanlar ümumiyyətlə özlərinə... Axı, sən sələfisən, qardaş. Yəni, bunu yadda saxlayın. Yəni, tək saqqalına, tək isbalına, tək Allahın ad və sifətlərinə etiqad etməyinlə, çalğı haramdır deməklə insan sələfi olmur. Aydındır. Sələfin mənhəci var. Sən bu mənhəcdə olmadıqca... Sən sələf olmazsan. O səbəbdən necə İmam Şatibi Rahiməhullah Kitabul İhtisamda bəzi məsələlər gətirir. Yəni, insan nə vaxtı tutaq ki, sünnət dairəsindən çıxır və olur bidətçi. Və o əsaslardan biri də budur ki, biz heç vaxt insanın danışıqına görə ona hökum vermirik. Yəni, rəyinə görə. Biz insanın üzərində olduğu əsasa görə hökum veririk. Yəni, o insan hansı əsas üzərindədir, mənhəc. Məsələ, ola bilər ki, insan doğru bir söz deyir, xarab mənhəc üzərindən. Sözü haqdır, amma xarab mənhəc üzərindən bunu deyib.
biz o insanın haq olan sözünə görə, yoxsa xarab mənhəcinə görə hökm veririk ona? Xarab mənhəcinə görə. Və salam. Yəni, biz onun haq olan sözünə baxmırıq. Misal, xavaricilər. Onlar Əli ibn Abi Talib radiyallahu anhuya deyirdilər ki, inül hukmu illə lillah, hökm yalnız Allahındır. Əli onlar barədə nə dedi? Dedi ki, dedikləri söz haqdır, cahilcəsinə başa düşüblər. Batil mənhəc üzərində bu haq sözü deyirdilər. Ona görə haq sözlərinə heç kim baxmadı. Xarab mənhəclərinə görə onlarla savaşdılar. Və bir də bunun əksini düşün. Düşün ki, bir insan səhi, salamat mənhəc üzərindədir və batil sözdür. Biz onun xətasına, batıl olan sözünə baxmarıq. Salamat mənhəcinə baxarıq. Və deyərik ki, bu insan salamatdır, sələfidir, fəqət xəta elədi. Yəni, rəyinə görə biz ona davə eləmərik. Batil rəyinə görə və xətalı sözünə görə. Aydındır, bunu deməkdə qəstim nədir, axı? Yəni, sən ki, deyirsən, maraqlanırlar. Yəni, biz sələfiyik. Sən nəsiyyət elə. Sən onun o sualına cavab axtarmaqdan və cavab verməkdənsə onu düzgün istiqamətləndir. Sən desən ki, yox, o məndən nəsiyyəti qəbul etməyəcək. O zaman, əgər səndən nəsiyyəti qəbul edən deyilsə, o sənin haqq verəcəyin cavabı da qəbulləməyəcək səndən. Hətta fərz edək ki, sən onun sualına cavab versən belə. Aydındır. Ona görə yaxşıdır ki, ona nəsiyyət edəsən o cür adamlara. Yəni, nə qədər qardaşlar var, mən tanıyıram və siz tanıyırsınız, hamınız 10 ildir ibadətdədir. Eləsi var, 15 ildir ibadətdədir və bu əqidədədir. Vəli, 15 ildir belə məsələlər nədir? Və gəlib soruşursan, yəni, təsəvvür et ki, 15 il bundan qabaq, 10 il bundan qabaq həmin adamı tərk etmişsən, 2004-də tərk etmişsən. Yəni, son dəfə onu sən görmüşsən 2004-də bu vəziyyətdə. Yəni, danışdığı fitnə, axtardığı fitnə, elm naminə də heç nə yox, əxlaq naminə heç nə yox. Və təsəvvür et ki, 10 ildən sonra bir məclisdə ona qarşılaşdın. Yəni də görürsən, adam həmin vəziyyətdədir, heç nə dəyişməyib. Və 10 ildə ibadətdədir və soruşursan ki, qardaş, bu 10 il ərzində sən Qurandan nə əzbərlədin? Neçə cüz əzbərlədin? O sənə cavab verir ki, mən ümumiyyətlə Quran oxuya bilmirəm. O bəxtçilikdir. Və buna nə deyirlər? Buna deyirlər ki, bu insan nədir? Dində avaradır. Onun başqa adı yoxdur. O, yəni, o insan ümumiyyətlə bilmir neyiniyir. Bu önəmlidir. Şəriətdə var məqasid-ü şərəiyyə. Yəni, şəriət əmirləri ki var və qadağanlar ki var, onlarda məqsəd nələrdir? Məsələn, insan elm tələb edir. Məqsəd nədir? O bunları bilmir. Və qalıb avara. Nə etdiyini bilmir o adam. Nə öyrənmək lazımdır, nə danışmaq lazımdır, nəyi axtarmaq lazımdır. Bilmir. Adi sual vermək. İndi bu dəqiqə sual verənlər artıq bölünüblər məsəblərə, yəni qisimlərə. Adam var, sual verir. Əslən, sual verməkdə məqsəd nə olmalıdır? Elm tələbi. Çünki biz bilirik ki, elm tələb etməyin yollarından biri nədir? Sual verib, cavab almaq. Onu biz həm Quran göstərəm də sünnə. Qurandan kim dəli zikr edər? Bu qaydaya aid. Yəni ki, qayda qoyduq ki, elm tələb etməyin qaydalarından biri sual verməkdir. Bu elm tələbinin qaydalarındandır. Qurandan bunun dəlili zikr etməkdən sonra. Əhsən. Fəsəlu əhləz-zikri in kuntum la ta'lamun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Səbəb, yenə də Qurandan kim zikr edər? Qul həl yəstəvilləzîne ya'lamun vəllezîne la ya'lamun. De ki, heç bilənlərlə bilməyənlər eyni olar. Və sünnədən bunun dəlli nədir? Cəbrail hədisi. O zaman ki, Cəbrail gəlib Peyğəmbər sallallahu aleyhi və sələmə sual verir. İman nədir? İhsan nədir? İslam nədir? Hə. Və Allah Rasulu cavablandırır və sonra Allah Rasulu əshabına deyir ki, bu Cəbrail idi, gəlmişdi, sizə dininizi öyrətsin. Və din belə öyrənilir. Sual verib cavab almaqla. Və bu hədisdə faydalar genişdir. Çox böyük faydalar var.
Hatta Şeyhülislam İbn Teymiyye rahmetullah'ın kitabı var. Şerhu Hadis-i Cibril. Eşitmiştiniz? Cebrail hadisinin şerhi. Kitabdır. Ayrıca kitabdır. Azı 300 sayfa olar. Yani balaca broşür değil. Kitabın adı Şerhu Hadis-i Cibril. Cebrail hadisinin şerhi. Azı 300-350 sayfa olarak. Azı. Kimin kitabı? Şeyhülislam İbn Teymiyye rahmetullah'ın. Girey bu hadisin şerhinde yoksa kalsın. Kalsın sonra. Bir iki tane sual. Kalsın sonra. Ahırda vaxt olar deyərik. Qəsdim nədir? Yəni adam var, görsən, sual verməkdir. Məqsəd budur. Yəni soruşub öyrənmək. Adam var, sual verməkdə məqsədi nədir? Səni imtihan edir. Səni imtihan edir ki, görüm, məsələn, bizdə dəbdir. Yəni sualda məqsəd. Yəni, məqsəd şəri yöndə, şəri yöndən. Düzgün məqsəd nədir? Yəni, yenə deyirəm, buna şəriətdə məqasidu şəraiyyə deyirlər. Bu, ayrıca elmdir. Ayrıca bölümdür. Bu arada kitablar var. Necə usulü fiqh, qavaidul fiqhiyyə, hə? Ayrıca da bölüm var, elm var. Məqasidu şəraiyyə. Məsələn, Allah subhanahu ve teala şərabı bizə niyə haram edib? Qəsd nədir? Hə? Məqsəd nədir? Çünki şəriət gəlib ki, nəyi qorusun? Ağlı. Buna xilaf hər şey nə edib? Haram edib. Allah subhanahu ve teala kitabında və Rasulü sünnətində nə üçün haram edib? Tutaq ki, oğurluğu. Nə üçün haram edib? Sələmi. Çünki şəriət gəlib, şəriətin məqsədlərindən malı qorusun. Allah subhanahu ve teala nə üçün zinanı haram edib? Çünki şəriət gəlib məqsədlərindən nəsli qorusun. Çünki zinada nəsillər qarışır. Bilinmir kim kimin nəslindəndir. Yəni, ağlı qorumaq üçün, həmçinin nəsli qorumaq üçün, mal qorumaq üçün, canı qorumaq üçün və s. Şəriətin məqsədləri var əmir və qadağalarda. Və sual verməkdə məqsəd budur. Şəriətdə ki, insan bilmədiyini neyniyə? Soruşub öyrənə. Amma baxırsan ki, sualda məqsəd budur, bunu məqsədindən çıxarıblar kənara. Başqa məqsədləri salıblar ortaya. Kimsə gəlir, sual verir, səni imtihan edir. Yoxluyur səni. Yəni, orada qəsdi öyrənmək deyil. Bunun öz əqidəsi var, məzhəbi var. Mütəassibdir öz batılı üzərində. Qəsdi səni imtihan edir. Görün, mənə müvafiq deyə yox. Yəni, sabah artıq deyim ki, və necə edirlər? Tutaq ki, bir insan kim yeni bir tələbə gəlsə Azərbaycana, ondan qabaq 50 dənə tələbəyə verilən sualları buna da verəcəklər. Qəsd yenidir. Asab görək, bunda nə var? Bu da bunlar kimi deyir? Ya bəlkə ayrı bir temana gəlib. Maraqlı bir temana. Məqsəd budur. Və məqsəd münaqişə etmək. Aydındır, yəni öyrənmək deyil qəsdi. Hər bir halda, axı, yəni insan, misal üçün bir həftə, bir 10 gün bundan qabaq öz başıma gələn bir hadisədir. Yanımda bir qardaş oturub, nəsə sual verdi, namaz qılmayanın adamın hökm barəsində. Və Allahın qədəri və rəhməti təsadüfən soruşdum ki, qardaş, birdən və adam da çoxdur, soruşdum ki, axı, sən neçə müddətli İslamdasan? Yəni, yaşına baxdım, 20-21 yaş, zənn etdim ki, bu adam uzaq başı 3 il, 4 il İslamda ola. Dedi ki, qardaş, heç 1 il tamam olmayıb, 7-8 ay. Və sən nə ilə maraqlanarsan? Sən 7-8 ayda ibadətdəsən və maraqlandığın mövzuya bax. Hansı ki, mən sənə dəstəmazın hökümlərindən sual versəm, bilmirsən. Namazın əhkamlarından sual versən, bilmirsən və bunları öyrənmək sənə nədir? Fardul ayındır. Çünki bunu sən hər gün edirsən. Çünki elmlər bölünür bir neçə hissəyə. Var fardul kifayə, bir qisim müsəlman bilsə, bəsdir. Bir də var fardul ayn, hər kəsin üzərinə fərzdir. Ayn olaraq, yəni müəyyən, şəxs olaraq. Və bu sənin üzərinə fərzdir. Fardul ayndır. Ki, gündəlik o ibadətlər ki var, onun əhkamlarını biləsən. Və
Ve bilmirsən, sənə lazım olmayan şeylerle məşğulsan. Bu göstərkən düzgün necə elm tələb olunmalıdır, bunun qaydasını bilmir. Ümumiyyətlə, bizdə qardaşlar içərisində bu məsələdə naqisliklər çoxdur və qardaşlardan kimdə bu barədə imkan ola, yəni bu barədə silsilə dəstlər keçsinlər. Elm tələb etməyin, sual verməyin, ümumiyyətlə, sual vermək, o hamısı elm tələbinin içərisindədir. Elm tələbinin ədəbləri, yəni elmin ədəbi, elm tələb etməyin ədəbi, elm tələb edənin ədəbi, bunlar hamısı mövzulardır. Və qədim alimlər barədə kitablar yazıb. Onlardan biri İmam Nəsai, başqa Nəsaidir, İmam Müslimin şeyxidir. Kitab-ül İlm, Şeyx Albani təhqiqə ilə çıxır. İlk dəfə Şeyx Albani əli yazma olaraq kitabxanadan götürür və təhqiq edir, buraxır nəşrə. Həmçin İqtida-ül İlm-ül Əməl, Bağdadinin kitabı, o da Şeyx Albani ilk dəfə kitabxanadan əli yazma kimi götürür, təhqiq edib buraxır çapa. Yəni, elm öyrənənin əməl etməsi, yəni elmdə qəsd əməl etməkdir. Yəni, ara vurmaq, fitnə çıxarmaq, özünü çox bilən kimi göstərmək, alimlərin yanında elmi ilə öyünmək, başına adam yığmaq, cahillərlə mübahisə etmək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm İbn-i Məcənin rəvayət etdiyi və Şeyx Albaninin səhih gördüyü hədisdə deyir ki, o kəs ki, elmi öz başına adam toplamaq, elmi ilə alimlərin yanında öyünmək və o elmlə cahillərlə mübahisə etmək qəsdi ilə öyrənirsə, fəhüvə finnər, üç dəfə, o oddadır. Həmin insan elm öyrənməsi ilə özünə cəhənnəmdə quyular qazır və xəbəri yoxdur bunun. Və Allah subhanahu ta'ala onun elmi ilə öz dinini ucatmağa qadirdir. Səyyid hədislərdə gəlir ki, Allah subhanahu ta'ala qadirdir bu dini. Fasik, hətta kafirin əli ilə ucatsın. Allah buna qadirdir. Amma sən özün üçün cəhənnəmdə quyu qazırsan bu niyyətinlə. Və necə ki, Abu Hüreyrənin rəvayətində Səhih Müslimdə gəlir, ən birinci cəhənnəmə vasil olan üç qisim insandan biridir. Bu cür elm tələb edən, bu niyyətlə elm tələb edənlər. O səbəbdən bu cür kitablar yazılıb. Məsələ, İmam Əcurrinin kitabı var, Əxləqül Üləmə, alimlərin əxlaqı. Həmçinin İbn Rəcəbin kitabı var, Fadlül İlm, Fadlül İlm Sələf Alə İlmil Xələf. Həmçinin Zəhəbinin kitabı var, Zuğalül İlim və həmçinin müasir alimlərin, xeyli müasirlərin bu barədə çoxdur və tövsiyə edərdim qardaşlardan birinə, yəni xahiş edin, tələb edin, bu barədə bir silsilə dərs keçsin. Qardaşlarda problem deyən, düzgün elm tələb edə bilmirlər, nəyi öyrənmək lazımdır, yəni mən bugün neyin əməliyəm? Bir tələbə görəndə, bir qardaş görəndə ondan mən nəyi soruşmalıyam? Yəni, yoxdur bu. Bax belə, doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.